Kanalı izleyen herkese Allah'ın salamı olsun. Bu defa sizlere Özbeklerin xüsusi yemek növü olan göbelekli ve kartoflu samsa reseptini göstereceğim. Onu da qeyd edim ki, samsa Özbeklerde en sevimli yemeklerinden biridir. Bilmeyenlere bir maraqlı məlumat da verim. Samsa bizde gələn altı hesab edilsə de Özbeklerde yemek sayılır. Lazım olan ərzakları açıklama bölmesinde qeyd etmişim. İlk önce 1 qaba 5 istekan un əlavə edirik. Daha sonra 1 çay kaşığı duz ve 1 adet yumurta əlavə edirik. Sonra yarım armut istekan yağ əlavə edirik. Daha sonra 2 istekan suyu az az əlavə edib xəmiri hamar olana dək yoğururuq. Nəticədə yumuşak ələ yapışmayan xəmir alınır. Xəmirin üzərinə örtürük, 5 dəqiqə dincəlməsi üçün gözləyirik. Xəmir artıq dincəldi. Üzerini kat kat yağlayırız. Daha sonra led kimi vururuk, hisselere bölüp üzerine streçle örtürük ve biraz gözleyirik. Gözlədikdən sonra ləlbəki genişliyində yayırıq, içlikdən yerləşdirib, üçbucaq şəklində forma verdiklərimizi soba listinə düzürük. Üzərinə yumurta çəkib, zövbə görə çüngüt və ya çörək otu sata bilərik. Əvvəlcədən 180-200 dərəcəli qızdırılmış sobaya yerləşdirib, üzəri qızaranı da pişiririk. Çox tatlı, çox ləzzətli oldular. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Əgər videonu bəyəndiyisəniz, like edib və bildirməyiniz yaxınlarınızla paylaşmağı unutmayın. Yeni video resiplərim üçün kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!